İrandakı Azərbaycan səfirliyinə silahlı hücum zamanı şücaət göstərən Vasif Tağıyevin anası Teranə Tağıyeva oğlunun səhhətindən danışıb. Teranə Tağıyeva Pravda Az açıqlamasında deyib ki, Vasif Tağıyevin sağlamlığı tam qaydasına düşüb. Allaha şükür, indi yaxşıdır. Həkimlər də yaxşı olduğunu deyirlər. Üzünün güllə dəyən yerində hissiyat yoxdur. Fizioterapiyaya gedir. Artıq cənab prezidentimizin bağışladığı evə köçüb. Orada yaşayır. Övladları dövlətimiz tərəfindən məktəblə təmin olunublar. Özəl məktəblərin birində oxuyurlar. Çox xoşdur ki, bizim cənab İlham Əliyev kimi prezidentimiz var.